dostlar. Hoş gördüm her birinizi. Dostlar, bilirsiniz ki tam bitirdim. Allah rahmet eylesin. Allah bütün ölenlere rahmet eylesin. 13-14 günden sonra sizden görüştüm yine de. Çokları yazırdı ki çık evre. Mecburiyet karşısında çıktım. Ne diyeyim sonra? Sen çekilmeyi istemedi dostlar. Dedim, ben 40 gün çekilmek istemiyorum. Ben de dedim kızım, ölenler hiç kim ölmür. Allah ölenlere rahmet eylesin. Ben 60 yaşında itirmişim atamı, anamı. Yani hamımız da var bu böyle bir gün gelen bir gün gider. Hayatın kanunudur biz. Biz Allah'ın kanununa zil gidebilmeliyiz. Estağfurullah. Yani hayat devam edir. Bunların işleri de budur. Məcburiyyət qarşısında bu işi davam etməliyik. Neçə gündə halal xoşlar olsun yoldaşım, mən iştirak edirik. Mən məcbur elədim ki, yox, günün çıx efirə, yenə də mən səni yanındayam, eləyəcəyik, hər şey, yəni həyat davam edir. Nə edək, valla. İşte, qutara bilmədik, itirdik. Allahın əmridir, yaz qədəridir, biz o yaz qədərə qarşı gələ bilmərik, estağfurullah. Allah hamını, valideyni, qalanlara can sağlığı, ölənlərə rəhmət. Amin. Amma dəyəri bir ataydı, itirdi ev. Yine Allahın məsləhəti nə deyək? Yenə şükür Allahın məsləhəti. Dostlar, hər birinizin qarşısında ayrı-ayrılıqda baş əyirəm. Çox sağ olsunlar. Bizimlə güldülər, bizimlə ağladılar. Pis günümdə yanımda oldunuz, yaxşı günümdə nə tək ki yanımdasınız, pis günümdə də yanımda oldunuz. Bizlə bərabər haqqınızı halal eləyin. Göz haqqınızı halal eləyin, haqqınızı halal eləyin. Mən balalarımın adından sizə çox təşəkkür edirəm, öz adımdan təşəkkür edirəm. Bizi saydınız, bizimlə ağladınız, bizimlə kədərləndiniz bu yarım ayda. Haqqınızı halal eləyin. Nə edək? Yenə biz balalarımızın arxasındayıq. Nə edək? Valideyn nə etməlidir? Valideyn ölən bir günə qədər evladın arxasında, dayağında durmalıdır. Biz də dururuq da. Əlimizdən gələni acardığımız qədər evladlarımız üçün edirik. Halal xoşlar olsun. Bütün izləyicilərimizin hamısı mənə başsağlığı verdilər. Ölənləri, hər kəsin ölənlərinə, Allah rəhmət qalanlarına can sağlığı. Çox sağ olun dostlar, çox sağ olun. Hər birinizə minnətdarım, çox sağ olun. Nə hazırlamazsın ki? Getməmişdən qabaq. Tam elə olmamışdan qabaq bir. Həm o burada almışdın hazırlamaq üçün. Bu biz elədik. Hə, bu siz elədik. Bir də ki, şey, desert kimi deyim. Desert kimi bir şeydir. Qırmandıra biləcəm mi? Hər şeyini almışdım. Bugün onu. İstəyirəm. Yarım kilogram damla şərab filo götürdüm bəzə üçün. Su qoyuram bunları. Bura qaz az gəlir. Hə. Yenə də ki, gözü tutulub. Olar. Ana qazımızın. Olar. Onu yutulmaq lazımdır. Çox az gəlir buraya qaz. Belə bir qab götürürük. Fərqi yoxdur. Şiş olmasın.
ne tər olur olsun, ama forması bu formada. Paydanın içini dostlar. Yani bu tavuk tarafını eriyin ki kabın üzerinde kalsın. Hansı ki yiyilen məhsullara kim bükülür iç tarafını. Bu üzde kalsın. İnşallah bir akşamla. Akşam reylerde okumuşam, bir izleyicimiz çok sağ olsun, yani yelkin ki yazıb, mən o reylere dikkat edememişim. Çünkü siz neçə 100 nəfərsiniz, 1 nəfərsiniz, biz, yani mən indi günü yox idi yoldaşı, onun yerlerine cevap yazırdım, mən yazıb. Ola bilər ki, mən nəzərindən qaçırdım. Yazır ki, mən validənadan incimişəm, niyə o yoldaşının ata-anasından, yəni qaynatasından danışılır. Onlar da 2005-ci ildə dünyasını dəyişiblər, Allah yenə hamur ölən. Allah onlara da rəhmət eləsin. Mənim yoldaşım ki, 6 qardaş bir bacıdırlar, mənlə yaşıd. Bir qadın 60 yaşında rəhmətə gedib, Allah rəhmət eləsin, iki balası var, ailəsi var. O bizi qaynıların biri saatlı da olur, qalan hamısı kənddə, biri Rasiyada yaşayır. Bağızın daş kəsəndə əldədir, evli, eşkili, ailəlidir. Yəni, bu qədər qaynanın qaynatan. Dünyalarını dəyişiblər 2005-ci ildə, 65, onlar da 70 yaşlarında rəhmətə gedib, 3 ayın içərisində ikisi də Qabaqca qaynatam rəhmətə getdi, 3 ay tamamında da qaynanam rəhmətə getdi. Yəni, mənim qaynanam qaynatam haqqında bu qədər nə danışır? Bunlar da sıradan bir qaynana, bir qaynata, bir ana, bir nənə olublar. Allah yerlərini cənnət eləsin, dünyalarını dəyişiblər, bir qaynana bağlı. Sağ olsun, izləyicimiz bəlkələrimi yazıb, mənim nəzərimə çatmayıb, görmüşüm, nə ola bilər? Yəni, üzrə istəyirsən, olmaq məni. Yəni, yoldaşım haqqında bu qədər. Yoldaşım sıradan sakit, təbiətli bir insandır. Çox danışmağa ilə meyilli deyil. Çox sakit insandır. Yəni, valla, biz 42 ildir ailə həyatı qurmuşuq. Yəni, bizim ailəmiz çox sakit ailə olur. Aramızda bir-birimizi eşitmişik. Mən öz oğlanlarım evlənəndə gəlinim evə gəlib oturmayanda birinci mənim nəsiyyətim oğluma, gəlinimə bu olur ki, balalarım sizi xoşbəxt olun. Ancaq, ancaq bir-birimizi bağışlamalı bacaq. Əgər hər iki ailə, ər və arvad bir-birini bağışlamalı bacararsa da ailədə xoşbəxtlik olar, çox şükür Allahıma. Mən
mən Allahımdan razıyam, çünki mənim babalarım mehribandırlar, bir-birinə qarşı çox yaxşıdırlar. Hamıya arzu edərim, deyə ailələr. Nə qədər. Azca, lap azca içərisində duruyaq, tökürəm. Ərisin burada yavaş-yavaş. Tamam, hər yerini yağlayıram. Təxminən bir qaşıq kimi də süt tökürəm, çox az. Şokolatı əritdim, biraz duruya, biraz südünə əritdim. Başlayıram. Üzərindən mən yenidən nazik olduğu üçün üzərindən karişni şokolatım vardı, ondan əritdim, tökdüm. Ehtiyatdan çıxardım, əgər hazırlayası olarsınızsa. Əziz izləyicilərimiz, dəyərli dostlarımız, mən məcburiyyət qarşısında bunu eləyirəm. Bu mənim işimdir. Fərqi yoxdur, ya həkim işlədin, ya qazanc mənbəyimdir, ya
hansısa bir müəssisədə işlədin, hansısa bir bazarda işlədin, fərqi yoxdur. Bu da mənim işimdir. Əgər mən işimi dayandırıramsa da, mənim, bilirsiniz də, YouTube Amerikanın kanalıdır, Amerikanın işidir, yəni biznesidir. Mənim orada maaşımı kəsirlər. Ona görə məcburiyyət qarşısında mən də balalarımı dolandırmaqdan ötəri, ailəmə kömək olmaqdan ötəri məcburam bunu eləməyə. İnşallah ki.
Duzladık, yurtladık. Hani de salınmış havaya bilirim. Soğan balaca olduğu için ben de bir adet ağ soğan, bir adet kırmızı soğan. Ben de soğan balaca olduğu için, ağ soğanın balaca olduğu için iki tane balaca vurdum. Bir tane de büyük soğan, kırmızı soğan vurdum. Kartuşkanı ikiye ayırıram. Üzerine zeytinyağı dökürüm. Yarım stekan kaynar su dökürüm. Çok dökürüm. Yarım stekan da faydan altına dökürüm. Faydalı, yaxşı bağlıdır. Ağzını örtüp sobaya koyup pişmeye. Soyucuya koymuştum donmak için. Bir de üzerine bezekler eliyorum. En güzel.
Samir. Aa. Gel çörek yıkadım, gel. Ay geldim, geldim. Yaklaşık bir bakalım. Bu ne bu işte? Balık. Sen bir gel man. He, gel şimdi. Nasıl sarıyor?
Bilmirəm, ama ben de dedim, sen soracaklar deyir. Teyzlenmiş. Sen gel, sen. Düşün bak, böyle bir şey. Alça şarafı da, biz şaraf deyirik. Allah ölenlere rahmet eylesin. Mənim ki, yenə deyirəm, Toz rayonun aşağı Ərfli kəndində olurdu. Biz uşaqlıqda, uşaqlığımız çox vaxtı orada keçir. Yani o rayonun, bəlkə də çox kəndini deyirəm, ən çox meyvə idi. Qarağat, gilas, alça, onların torpaq sahəsi çox idi adətən, amma çox meyvə var idi. Ən çox qarağat onların, nənəmginin məhləsi, xalamginin məhləsi qarağat idi. İndi qarağat adətən əmələ gəlmir, bala. İndi isən qapqara şirə tutur. Vallahi o vaxtı nə dərd vururdular, nə dərman vururdular. Nə amca bağlı oldu? Çernobil hadisəsindən sonra bütün başlar hamısı... Bilsənmi, mən ən çox nədən bilirəm oğulların sağlam olmağını. Çünki o vaxtı pambığa samalik göydən dərman səpirdi. Mən elə hesab edirəm, ayrıcə məhləmizdə biz pomidor basırırdıq. İnanırsam, pomidoru meşova yığıb aparırdıq. Daş kimi. Daş kimi. Bir dənə nə qurt düşmürdü, nə xəstəlik düşmürdü. Göm-göy yarpağı, payız gəlirdi, söyüq düşürdü. Adamın o pomidor kollarına hayfi gəlirdi ki, ay Allah, bu marozun altında qalacaq. Elə bir göy vəziyyətdə qalırdı o. Nənəm gilə gedərdi həmişə, ən çox sarı alçaları var idi onların. Uşaq idik, xalanın 5 uşaq, biz 6 uşaq, o birisi xalanın 3 uşaq. Maşallah, 14 uşaq idik. Böyüyü mən idim. Oğlan, kız fərq eləmir, biz xala uşaqları, əmi uşaqları, bibi uşaqları, valla o vaxtı nə bilim, elə idi. Yəni, bacı qardaş kimi bir yerdə böyüyürdü. Şəxsən, mənim bibimin biri yaxın idi, arada 3-4 evimiz var kənddə. Onun 6 uşağı, biz də 6 uşaq. O vaxtı taxt deyirdik. Taxtadan düzəldirdilər elini. Hər bir evdə o taxtdan var idi. Valla, 6 uşaq el olurdu, o taxta yatırdıq, yekə döşək düzəldirdilər ona. Bibimin uşaqları o vaxtı da qış vaxtı olurdu, hamı evdə bir peş yandırırdı. El olurdu ki, atalı, analı hamı bir evdə yatırdı. 6 özümüz idi, el olurdu, bibimin uşaqları da gəlirdi. Atam söylənirdi, indi baxma, indi bir uşağın, iki uşağın əlindən bezirsən. 6 uşaq, 6-sı, 5-i də burdan gələndə gör nə qədər eləyir. Atam söylənirdi, bir də nevlənirdi uşaqlar, bibimin uşaqlarına deyir də, bala, gedin, gidiniz işiniz, gedin evimizə. Yazın anam, eşə çıxır, deyir də, bala, bu kişi yatsın, sonra eşdə oynayın, gələrsiniz. Gəlirdik. O vaxtı ən çox sevimli yeməyimiz nə olardı bizim? Hərə, yəqin nə bilmək, acırdıq mı, ya ürəyimiz, mədəmiz mütələb eləyirdi. Hərə əlinə bir dilim çörək, o vaxtı qənd olurdu. Maşın qəndi deyirdilər, belə iri qəndlər olurdu, qənd qaçından xırdalıyırdı onu. Hərə bir qəndi götürürdük, bir dilim çörəyi girirdik yorğanın altına. O qənddən çörək bizim üçün ən ləzzət. Səhər hanım yazıq, qalxırdı yerimizin içindən, qənd oxalı, çörək oxalı, hə. Bizim ən sevimli yeməyimiz o idi. Məsələ, uzun sözün qısası, nənəm gilə gedərdik, alçanı yığardıq. Bu, biz şaraf deyirdik buna. İndi paçıq turşu deyirlər, biz şaraf, biz tərəfdə şaraf deyirik. Bəlkə 3, 4, 5 balon bundan pişirirdik. Sapsarı alçalardan elə gözəl olurdu, sapsarı şüşək, patarı yanırdı.
Ya kırmızı alçadan belə bu rəngdə eləyirdik. Valla, bir 6 uşaq idi. Anamı səhər tezdən gedirdi çölə işləməyə. Birdən fikirləşirdik. O qədər küçədə indi kompüterlə, internetlə oynayır uşaqlar. Biz də küçədə top top oynayırdıq, klas klas oynayırdıq, 5 yaş oynayırdıq. Bizim ən sevimli oyunlarımız da bunlar idi. Birdən acırdıq, girirdik evi. Ay Allah, nə yer, nə var? İndiki kimi hər şey, mağazin yox idi, dükkan, bir dənə... Misal, bir kənddə bir dənə, iki dənə dükkanı vardı. İndiki kimi kondisionlar yox, misal, macidlər yox. Tez gətirirdi bir 5-6 dənə kartofu qış vaxtı, ya peçin üstə dilimi eləyirdik, ya soğutma eləyirdik. Bunlar, sözü buna gətirirəm ki, bu şaraftan gətirirdik 3 dənə, 4 dənə baş soğanı doğruyurduq, 4 adamlıq boş qaba. Onu tuzluyurduq da, bundan bəlkə də o yarım litr bankanın yarısını ona qatırdıq. Onu yiyirdik. 6 uşaq onu yiyirdik. O qədər bizdən ötürü. İndi bunu görəndə həmişə o uşaqlıq illəri. Uşaq yiyir ki o. İndi uşaq onu bəyənib yiyir. Bizim ən əziz yeməyimiz o oldu. İndi o qədər şey çıxıb ki. İndi o qədər şeylər çıxıb. Yəni, valla yenə də təbii şeylər yaxşıdır. Ən çox təbii şeylərdən istifadə eləmək lazımdır ki, insan gələcəkdə sağlam olsun. Bu vaxtı mən bundan ikinci dəfədir bunu yiyirəm. Mənim bir qonşum vardı, bir dəfə belə pişirmişdi, o qazanda pişirmişdi. Mən onlarda yemişdim, yox, belə doğranmışdı laylay. Hələ lavrov listdə vurmuşdu o. Onda buğda yoxdur o qədər, yavaş şey, mantı qazanma yox. Yox, mən ona demişəm bir dəfə, elə indi hələ balıq sezonu deyil. O balıq hava soğusun, taziz qazanma, inşallah. Bir dəfə buğda pişirərik, mən bildiyim kimi. Resepti onu da Günel'e demişim, bir dakika da pişirelim. Sizin yerine Şerat verin. Mart. Mart yapın. Kıbırın.